Ümumiyyətlə göz bəbəyinin rəngini dəyişmək, kosmetik linzaların istifadə etməklə mümkün olar. Bu kosmetik linzaların, kontakt linzaların istifadəsi ilə istədiyiniz rəng çalalarıyla müvəqqəti göz bəbəyinin, göz belə deyək, güzəklik irşasının rəngini dəyişmək olar. Lakin fəsadla və uğursuz kimyəvi maddələri, müxtəlif boyaları, rəngləyici maddələri gözün ön kamerasını yeritməklə göz bəbəyinin rəngini dəyişmək cəhdləri olub və bunlar da uğursuz nəticələndiyinə görə demək olar ki, tətbiq olunmur.